Montenegro'nun Budva şəhərində şahmat üzrə komandalar arası Avropa çempionatı yekunlaşıb. Qadınlardan ibarət kollektivimiz qitə yarışında tarixi uğura nail olub. Sonuncu, 9-cu turda şahmatçılarımız Serbiya seçməsi ilə qarşılaşıb. Komandamız 3-1 hesabı ilə qalib gəlib. Ülviyə Fətəliyeva, Gövhər Beydullayeva və Xanım Balacayeva qələbə qazanıb. Yalnız Günay Məmmədzadə rəqibi ilə bacarmayıb. Serbiya, Azərbaycan 1-3. Millimiz 15 xalla ümumi cədvəldə ikinci yeri tutaraq Avropa çempionatında ilk dəfə gümüş medalın sahibi olub. Xatırladaq ki, qadınlardan ibarət seçməmiz indiyədək 3 dəfə, 1992, 2019 və 2021-ci illərdə qitə yarışlarında bürünc mükafatı yiyələnmişdi. Bulqaristan kollektivi 16 xalla çempion olub, 12 xal toplayan Fransa şahmatçıları isə 3-cü nəticə göstəriblər.